Salam. Bu qayda pozursuz, məlumatınız var, nişanın tələbinə diqqət eləmisiniz? Evladınız yəqin burada təhsil alır. Sağ salamat. Burada nişanın tələbi pozulur, dayanma qadağandır. Necə aparaq? Bunun üçün müəyyən yerlər var. Bax, görürsünüz aşağı tərəfdə. Bir qısa bir məsafə qət etməklə öz sağlamlığınızla, bu qaydalara da pozmamaq şərti ilə. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin inspektoru Polis Maru Sultanov. Mən işarə edirəm, hərəkətə davam eləmirsiniz. Bu nişanın tələbini pozursunuz. Yəni, məqsəd nədir burada? Başa düşdüm. Burada düşürdüb hərəkətə davam etdirmək lazımdır. Yolun qarşı tərəfində parklanmaq üçün xüsusi yer ayrılır. Həmçində irəlidə var. Park eləməmək. Görün, nə qədər taca səbəb ola bilər. Yəqin ki, sizə də xoş olmaz. Sabah siz də piyada qismində və yaxud arxa maşında hərəkət edə bilərsiniz. Polis İdarəsinin inspektoru Polis Maru Sultanov. Bu nişanın tələbini pozursunuz, yəqin diqqət yetirmişsiniz. Uşaq çıxmalıdır, dərsdən harada saxlayıb götürə bilərəm? Yolun qarşı hissəsində avtomobillərin park eləməsi üçün xüsusi yer ayrılır. Xahiş edir, elə şeyləri nəzərə alın, gələcəkdə belə hallara yol verməyin. Bu nişanın tələbini pozursunuz. Məlumatınız var, diqqət yetirdik. Aydındır. Bunun üçün xüsusi gözləmək üçün yer var. Baxın, bax, yolun qarşı tərəfində. Hətta məlumat üçün deyim ki, 15 dəqiqə gözləmək ödənişsizdir. Xahiş edirəm, nəzərə alın belə şeyləri. Yolun hərəkət hissəsini məşğul eləməyin. Sağ salamın. Hər vaxtınız xeyir. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin inspektoru Polis Maru Sultanov. Başa düşürük, burada müəyyən bir vaxt nəzərə alınıb, vətəndaşlar, şagirdləri yəqin gətirmişsiniz, tələbələri düşürdürsünüz. Amma istənilən halda xahiş edirəm, bu yolun hərəkət hissəsini məşğul etməyin. Maksimum sağ tərəfdə mövqeyinizi tutun, düşürdün uşaqları, yolunuza davam edin. Sağ salamat. Biz demirik düşürtməyin, yolun hərəkət hissəsini məşğul etməyin, xahiş edirik. Sağ salamat.